Yaraşış hadisəni görmüşsünüz? Yox, yox, valla görmədim mən. Mən yıxıldım yerə, mən görmədim heç nə. Hadisə vaxtı mı ərazidə olmuşsunuz? Yok görmedim de ben görseydim. Bir kelime söz soracağım da siz burada parkovkaya bakırsınız, nezaret edirsiniz. Bəli, bəli. Həmin vaxt bak ne gördünüz, ne eşitdiniz? Valla ben hiç görmedim, o gördüm ki at çıkmadı, ben görmedim kim ne gayrı. Siz həmin vaxtı yere yıxıldınız? Hə, bəli. Neçə nəfər idi? Görmedim de valla görmedim. Neçə nəfər görsünüz? Bak ki görmedim de valla.